Azərbaycana reala baxırsınız, Azərbaycana növbəti partiya vaksin gətirildi. Artıq fondakı mənzərədən də görürsünüz ki, vaksinlər artıq ölkədədir və adəti üzrə bölüşdürmə prosesi başlayıb. Qeyd edeyim ki, koronavirus əleyhinə istifadəsi olunması üçün Cənubi Koreyadan 84 min doza COVAX platforması çərçivəsində AstraZeneca vaksini gətirilib və hazırda da elə onun ölkə ərazisinə bölüşdürülməsi prosesi gedir. Qeyd edelim ki, ümumilikdə mayın sonuna qədər 432 min vaksinin ithalı nəzərdə tutulub. Peyvəndi İngiltərə, İsveç birgə şirkəti istehsal edib, eləcə də 8 həftə ərzində Azərbaycana 218.790 doza Pfizer biotek vaksini gətiriləcək. Və hazırda xarici qurumların nümayəndələri də buradadır. Həmçinin Səhiyyə Nazirliyinin nümayəndəliyi buradadır. Hazırda ilə Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Yanı Kaukas müsahibə verirdi. Və qeyd eləyək ki, Səhiyyə Nazirliyinin müavini də buradadır. Xoş gördük və istəyirik ki, məlumat verəsiniz. Hazırda vaksinasiya prosesi ilə bağlı, həmçinin indi gələn yeni doza vaksinlərlə bağlı. Buyurun. Ölkədə vaksinasiya strategiyası qəbul olunub və vaksinasiya strategiyasına uyğun olaraq ölkədə bu işdə uğurla aparılır. Artıq 2 milyona yaxın doz bizə Çin istehsalı olan gətirilib və istifadə olunur. Bugün biz AstraZeneca vaksinindən qarşılayırıq. 84 min vaksin gətirilib, cəmisi 432 min vaksin olacaq Azərbaycanda. Mənim elə fürsətdən istifadə edərək çağırardım ki, media nümayəndələri də bu peyvənd tədbirlərini, uğurla aparılan peyvənd tədbirlərinə dəstək olsunlar və əhalimiz nə qədər tez peyvənd olunsa, bir o qədər tez biz bu bəladan, koronavirus, COVID bəlasından azad olacaq. Təşəkkür edirik sizə də və qeyd edelim ki, hazırda ölkəyə gətirilən vaksinlərin ölkə ərazisinə paylanması prosesi gedir. Elə hava limanındayıq. Hazırda da onu siz arxa fonda da görə bilirsiniz ki, hazırda gətirilən vaksinlər aidiyyatı üzrə bölüşdürülür. Hələlik bizdən bu qədər. Qeyd edelim ki, vaksinlərlə bağlı ətraflı materialımızı elə realın efirindən izləyəcəksiniz. Bizdən isə bu qədər. Hələlik.